Bakıda Azərbaycanın Dünya Bankına üzvlüyünün 25-ci il dönümünə həsr olunan tədbir keçirilib. Tərəflər arasında əlaqələrin tarixindən danışan Mərkəzi Bankın sədri Elman Üstəmov bildirdi ki, Dünya Bankı ilə Azərbaycan arasında əməkdaşlığın əsasını ümummilli lider Heydər Əliyev qoyub və bu gün də Prezident İlham Əliyev tərəfindən bu əlaqələr daha da inkişaf etdirilir. Elman Üstəmov qeyd etdi ki, indiyədək Azərbaycanda həyata keçirilən 50-dən artıq layihəyə Dünya Bankı tərəfindən 3,6 milyard Amerika Birləşmiş Ştatları dolları məbləğində vəsait ayrılıb. Hazırda isə Dünya Bankı tərəfindən dəyəri 1 milyard 140 milyon dollar olan 10 aktiv layihə həyata keçirilir. Dünya Bankının Avropa və Mərkəzi Asiya regionu üzrə vitse-prezidenti Cyril Müller isə qeyd etdi ki, son 25 il ərzində Azərbaycan orta iqtisadi artım tempinə görə Avropa və Mərkəzi Asiya regionu üzrə qabaqcıl ölkədir. Azərbaycanın dayanıqlı inkişafa nail olmaq yolunda vacib addımlar atdığını diqqətə çatdıran Cyril Müller Dünya Bankının növbəti illərdə də bu prosesə töhfə verməkdə davam edəcəyini bildirdi. Vurğulandı ki, Beynəlxalq Maliyyə Korporasiyası Azərbaycanda 56 özəl layihəyə 470 milyon Amerika Birləşmiş Ştatları dolları məbləğində vəsait ayırıb. Ötən müddətdə Azərbaycan hökuməti ilə Dünya Bankı arasında faydalı əməkdaşlığa görə təşəkkürünü bildirən Baş nazirin müavini Abid Şərifov həyata keçirilən layihələrin ölkəmizin iqtisadiyyatında mühüm əhəmiyyətini vurğuladı. Dünya Bankının ölkəmizdə reallaşdırdığı ilk layihə su və kanalizasiya sistemlərinin yaxşılaşmasına yönəlib. Hazırda bu işlər davam etdirilir. Baş nazirin müavini qaçqınların və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsinin sədri Əli Həsənov isə vurğuladı ki, komitə 18 ildir Dünya Bankı ilə əməkdaşlıq edir. Bu illər ərzində bank tərəfindən komitəyə 170 milyon dollara qədər vəsait ayrılıb. Bu kredit layihələri qaçqın və məcburi köçkünlər üçün infrastrukturun qurulması, bu sahədə mövcud potensialın gücləndirilməsi və digər sahələrin inkişafına yönəlib. Azərbaycan xarici investisiyaları üçün cəlbedici məkana çevrilib. Bu fikri isə İqtisadiyyat Naziri Şahin Mustafayev səsləndirdi. Qeyd etdi ki, ölkəmizin iqtisadiyyatına 200 milyard dollardan çox investisiya yatırılıb. Eyni zamanda 76 milyard dollardan çox birbaşa xarici investisiya cəlb olunub. Azərbaycanın iqtisadi ticarət tərəfdaşlarının sayı 180 ölkəyə çatıb deyən nazir vurğuladı ki, ötən illərdə Azərbaycanda ümumi məhsul buraxılışı 22 dəfədən çox, dövlət büdcəsi 26 dəfədən çox artıb. Maliyyə Naziri Samir Şərifov Dünya Bankının Azərbaycanda həyata keçirdiyi iri miqyaslı layihələr barədə məlumat verdi. Qeyd etdi ki, Azərbaycanın Dünya Bankı ilə müxtəlif sahələrdə, o cümlədən maliyyə sisteminin idarə edilməsi sayəsində geniş əməkdaşlığı mövcuddur. Ən çox maliyyə vəsaiti isə yol tikintisi sahəsinə ayrılıb. Dünya Bankına üzvlüyünün 25-ci il dönümü münasibətilə Azərbaycan hökuməti tərəfindən xüsusi markalar hazırlandığını diqqətə çatdıran Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Nazirinin müavini Elmir Vəlizadə bildirdi ki, bu münasibətlə 25 min marka hazırlanıb. Tədbir çərçivəsində markaların imzalanması və mühürlənməsi həyata keçirildi. Sonra Dünya Bankı tərəfindən səmərəli əməkdaşlığa görə bir qrup dövlət rəsmilərinə mükafatlar təqdim olundu. Dünya Bankının Azərbaycan üzrə nümayəndəliyinin rəhbəri Navid Naqvi təqdimatla çıxış etdi. Bildirdi ki, təmsil etdiyi qurum tərəfindən Azərbaycanda icra edilən 41 layihə artıq yekunlaşıb. Sonda Dünya Bankının dəstəyi ilə 25 il ərzində həyata keçirilən layihələri əks etdirən video çax nümayiş etdirildi. Xəyalə Məmmədova, Şakir Qurbanov, Hümbət Məmmədov, Azərtac.